Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyirli olsun. İdmanda Instagram səhifəsi və İdmanda 104 FM YouTube kanalı vasitəsilə hər birinizi salamlayıram. Avroliqanın qrup məclisi çərçivəsində ilk turu mücadilələrinə start verilir. Avropada yeganə təmsilçimiz olan Ağdamın Qarabağ komandası təxminən 50 dəqiqədən sonra çətin və Avroliqanı ən çox qazanmış komandayla mücadilə aparacaq və qısa bir bağlantı eləyəcəm. Heyət də bəllidir, Qarabağın heyətini söyləyəcəm sizə. Qapıda Asmir Bigovic olacaq. Sağda müdafiənin sağında Maxim Medvedev, solunda Ailton. İsti-isti 11-liyi açıqlanır və mən bunu sizə çatdıracağam. Sağda Maxim Medvedev, solda Ailton, müdafiənin mərkəzində əziz dostlar Abbas Hüseynov və Bədavi Hüseynovu görəcəyik. Biz adətən Rahil Məmmədovla Rəşad Sadıqovu görürdük. Rəşad skamiyadadır. Qurbanov belə düşünüb. Rahil Səzədəlidir. Onların önündə Qara Qarayev və Mitchell Madeira oynayacaq ki, bu da heç də Sevilyaya yad olan bir futbolçu deyil. Dəfələcə Sevilyaya Xətavi və Xixonda oynayarkən qarşılaşıb. Hücuma önündəki mən heyətdə deyəcəm sizə. Demək, sağda Ramiro, solda Zubir, mərkəzdə hücumun mərkəzində Almeida və irəli üçdə isə G-yə olacaq. Bir daha da heyətimizi söyləyim. Qarabağın qapısında Asmir Begoviç, müdafiənin sağında Maxim Edviz, solunda Ailton, mərkəzdə Bədavi Hüseynov, Abbas Hüseynov, onların önündə Qara Qarayev və Mitchell Madeira, sağda Ramiro, solda Zubir, hücumu mərkəzində Almeida və G-ni görürük. Adətən Qara Qarayev və Bədavi heyətdə çox görünmürdü zədəsinə bağlı. Qara Qarayevin son zamanlarki performansı nəzərə alaraq Slavçevi skamiyaya yerləşdirən, Slavçevində düşüşünü görən Qurbanov Slavçevi skamiyada yerləşdirib və Rahilin zədəsi olduğundan da Bədavi oynayacaq ki, öz ədəsini sağaldıb, şükürlər olsun. Saat 20.55-də başlayacaq mücadiləni Ukraynalı hakimlər briqadası idarə edəcək. Nikolsada isə Apoel Kipri Düdülançla oynayacaq və bu maçda bizim qrupumuzda olacaq. Takipçilərini bekle. Turalı salamlayıram. Hal-hazırda güclü şimal-qərb küləyi əsir Azərbaycanda. Sərin hava var paytaxt Bakımızda və futbol üçün ən əlverişli havadır. Aydan Məmmədova salam. Və əziz dostlar, mücadilə saat 20.55-də başlayacaq. Qarabağ uğurlar. Bugün eyni zamanda Türkiyənin Beşiktaş komandası Bratislava ilə Slovakiyada qarşılaşacaq. Trabzonspor İspaniyada Xetafenin, Başakşəhəri isə Romada, İtaliyada Romanın qonağı olacaq. Qazaxıstan Astanası Old Trafford stadionunda Manchester United ilə qarşılaşacaq. Və Qarabağ qrupda ikinci maçını oktyabrın 3-də Lüksemburqda Düdülançla keçirəcək və Sevilya isə doğma azərbaycanlılar qarşısında Apoel Kipri-ni qəbul edəcək. Güclü şimal-qərb küləyi hal-hazırda müşahidə olunur Azərbaycanda, Azərbaycan paytaxtında. Düşünürəm ki, hava futbol üçün çox əlverişlidir. Bütün biletlər satılıb, bunu Qarabağ tərəfi açıqlayıb və bütün biletlər alınıb, anşlaq olacağı gözlənilir. Avroliqanı 5 dəfə qazanan Sevilya bu baxımlar rekord qırır. Lopetegi isə komandanın baş məşqçisidir. Real Madrid ilə həftə sonu La Liqada mücadilə gözləyir Sevilyana və Sevilya komandası 4 maç keçirib, 3-ünü qələbə, 1-ini də keçirir və liderdir İspaniya La Liqasında 4 turdan sonra. Qarabağ isə keçirdi 4 oyunu, 4-ünü də qalib gəlib və özəlliklə vurğuluyum ki, son turda Neftçini 2-0 məğlub edib. Mirsey Mural Məcidov salam. Qasanov 310 salam. Emili 885. Emili salam. Mirsey Mural
Bir daha da Qarabağ niyyətini söyleyeyim. Yavaş yavaş yayımızı bağlayacağım. Qarabağ niyyəti qapıda Asmir Begoviç əziz dostlar. Müdafiənin sağında Maksim Medvedev, solda Ailton, mərkəzdə isə Abbas Hüseynov və Bədavi Hüseynov olacaq. Onların önündə Qaraqarayev və Michel Madeira sağda. Biz Romero'nu solda Zubiri, hücumun mərkəzində Almeida'nı və Geyini görəcəyik. İrəli ucda Mahir Əmrəli Zədəli də oynamayacaq. Əziz dostlar, Rəşad Sadıqov skamyada da, Slavçev skamyada da. Biz adətən bu futbolçuları 11-likdə görürdük. Bu dəfə Qurbanov fərqli taktikaya üstünlüyü verir. Məndən sorsanız hesab nə olar? Mən 1-1 deyirəm. Hər halda mən bu oyunda Qarabağın uduzmayacağına inanıram. Yerazı salamlayıram. Yara Sungay salamlar. Əziz dostlar, CBC Sport kanalı maçı canlı verəcək və Qarabağa bir daha da uğurlar arzulayırıq. Ardıcıl 6-cı dəfə ümumilikdə Avro Liqada 5-ci dəfə iştirak edir Qarabağ və Azərbaycanın tək təmsilçisi də futbol üzrə Avro Liqada ümumiyyətlə Avropa macərasında bizim yeganə təmsilçimizdir və Qarabağa uğurlar arzulayıram. Qarabağın qapıçısı yenidir və ilk dəfə Avropa macərasına start verəcək Asmir Begoviçdir. Biz bunu çox yaxşı tanıyırıq İngiltərə Premier Liqasında. Chelsea-də zamanda da top qolu 32 yaşlı qalkiper və düşünürəm ki, bugün Qarabağ üçün qapıda güvənəcək bir şəxsdir. Güclü şimal qərb gəsir. Əziz dostlar, paytaxtımızda. Efirdə mənə zəng gəlməsin, çox xahiş edirəm. Və... Uzun sözün qısası Qarabağ uğurlar və bir daha da Qarabağın heyətini deyib canlı bağlayacağım. Qarabağın qapısında Asmir Begoviç var, müdafiənin sağında Maksim Medvedev, solunda Ailton, müdafiə mərkəzində Abbas Hüseynov və Bədavi Hüseynov, onların önündə Qaraqarayev, Michel Madeira, sağda Romero, solda Zubir və hücumun mərkəzində Almeida, irəli ucda isə Keyə oynayacaq əziz dostlar. Qarabağın ehtiyat skamyasına baxsaq, Rəşad Sadıqov, Araz Abdullayev, Slavçev, daha sonra Wagner'i biz görə bilərik. İsmail var, biz onu görə bilərik. Quintana var Qarabağın ehtiyat skamyasında. Hər halda Əmrəli Zədəli də bunu bir daha da vurğuluyum. Uğurlar Qarabağa, uğurlar klubumuza. Və stadiona bağlanırıq, salamat qalın. Canlı videonu iptal. Canlı videonu sonlandırmak istediğinden emin. Videoyu iptal. Videoyu